Bu İsmaildir. İsmail magistraturaya hazırlaşma qərarına gəldi və bu qərarını öz dostlarına bildirdi. Dostları Alxaz, Kamran, Elməddin və Neymət də İsmailə qoşularaq magistraturaya hazırlaşma qərarına gəldilər. Onlar bir müddət araşdırma etdikdən sonra magistrol tədris mərkəzinin dostlar kampaniyası ilə qarşılaşdılar. Kampaniya nədən ibarət idi? İsmail ilə birlikdə iki dostu da magistrol tədris mərkəzində hazırlaşarsa, aylıq ödəniş hər birinin 150 manat yox, 120 manat olacaqdı. Əgər İsmail 4 dost ilə birlikdə hazırlaşarsa, hər birinə aylıq ödəniş 150 manat yox, 105 manat olacaqdı. İsmail və dostları düzgün seçim edərək endirimdən yararlandılar. Dostlar kampaniyasına siz də yararlandınız.